Bu yaddaşı korumaktı. Birisiniz necədir? Məsələn, bugün bizə hətta bizə bəraət qazandıran bir fəlsəfə var. Mən də vaxt elə yazmışam ki, biz böyük xalq olduğumuz üçün kiçik şeyləri yadda saxlamırıq. Yox. O şey ki, bayaq dedim, millətə, şəxsiyyətə, dövlətə ziyan vurur. Hökmən olan hamısı yadda qalmalıdır. Bax, bilirsiniz, məsələn, qəribədir də, bizdə həmişə belə olub. Biz silahla tarixi yaratmışıq, qələmlə, sənətlə tarixi yaşatmışıq. Amma tariximizin özünü yazmamışıq. Bunu mən demirəm, bunu Friedrich Engels, marksizmin banilərindən biridir ki, türklər böyük tarix yaradırlar, amma tarixin yaşadılması qayğısına qalmırlar. Ona görə də burada bu sadəcə bir nifrət, əlbəttə nifrət mənfi bir hissdir. Məsələn, mən deyəndə ki, mənfur millət bəzən bizdə işlədirlər. Mən deyirəm ki, bütün millətə mənfur demək olmaz. Millətə mənfur demək. Almanlar dünyanı işğal eləmişdir. Dünya Almanlara nifrət edirdi. Amma tutaq ki, bu Beethoven'i dinləməyə mani olmurdu. Heynəni oxumağa mani olmurdu. Böyük Alman ədəbiyyatı. Engels sözü deyir ki, 18-ci əsr tarixində, Almanya'nın tarixində ən mənfur bir dövrdür. Fəqət bu, böyük Alman ədəbiyyatı dövrdür. Yəni, biz indi sizlə mədəniyyət kontekstində danışırıq. Onun yerində biz bu şeylərə həm də biraz sənətin ülviliyi, aliliyi gözündən baxmalıyıq. Bircə cümləmi də deyim ki, bu fikir tamamlansın. Təbii, haqlı olduğunuz məqamlar da var. Bəli, mən bu fikirdəyim ki, iki cür elmlər var. Elm var. Bir var müdrik elmlər. İnsan müəllimdən, kitabdan, məktəbdən, həyatdan öyrəndiyi elmlər. Müdrik elmlər insan təfəkkürünün məhsuludur və o yalnız yerdə olan həqiqətləri dərk etməyə imkan verir. Bir də var mistik elmlər, ilahi elmlər, səmavi elmlər. Onlar artıq qeyri-adı fəzaları, qeyri-adı varlıqları dərk etmək üçündür. Və əgər insan bunlar müdriklik nədir, sufilərin böyülüyü nə idi, Cəlaləddin Rumunun böyülüyü nə idi, onun səma rəqsləri filan, əlbəttə bu bir başqa geniş mövzudur, onu qayıtmaq istəmirəm. Ona görə də o insanlar böyükdür və o insanlar dahidir, o insanlar cəmiyyətdə faydalıdır ki, onlar həm müdrik elmləri bilir, həm mistik elmləri nəzərə almağa bacarır ən azı. Doğrudur. Çınar xanım, varsa bu mövzu ilə bağlı düşüncələriniz siz də işitək. Mən onlar qulaq asım, çünki biraz mənə çəkdəndə belə söhbət çox... Yeri gəlmişkən, bu davamlı olaraq əsərlərinizdə madəm ki, onların məzmundan doğan səbəblərdən danışırıqsa, mən istəyirəm ki, həm də Hıçqıran Gülüşlər, elə gelirdi də Səhvəmrəmsa adı o kitabdan, o monografiyadan danışıq. Siz orada çox yaxşı maraqlı bir bənzətmə eləmişsiniz. Bu dünya, Nizaməddin müəllim deyir ki, qocaman, gülən qocaya bənzəyir. Dünya gülən qocaya bənzəyir. Gülən qocaya bənzəyir. Yalnız bu qocanın gülüşü maraqlı... İzaz edirəm, mən deyim onu. Qocanın gülüşü şənli ifadə etmir. İfadə etmir. Dünya gülən qocaya bənzəyir. Fəqət gülən qocanın gülüşü şənli ifadə etmir. Gülməli görünmür, o səbəbdən şənli ifadə etmir. Biri, bir misal çəkeyim. Hə, sözümün canı vardı, buyurun. Buyurun. Yox, siz buyurun. Yox, haşırlım. Yox, buyurun, buyurun, mən davamlayacağım. Mən biraz deyirsən tələsirəm, sizə mani oluram. Bəlkə də bu ehtiyatdan da qabaqlamaq istəyirəm sizi. Bəli. Bir gün bir gəlir, bir gənc gəlir, görür ki, bir qoskoca bir kişi uzanıb yerə, üzün çevirib göyə gülür. Gedir o gənc işləyini görüb, qaydanda görür, bu kişi yenə gülür. Gəlib deyir ki, ay qoca, sən nəyə gülürsən, niyə gülürsən, nə deyib gülürsən? Deyir, oğul, sən mənə mani olma, qoy gülüm qutarım. Deyir, yaxşı, niyə gülürsən mənə başa sal? Deyir ki, mən bu dünyada ağlamaq payımı, mən deyir, bu dünyadan köçməyə hazırlaşıram. Ömrüm sona çatıb. Mən bu dünyada ağlamaq payımı ağlamışam, amma gülmək payımı gülüb qutarmamışam. Ona yerə uzanıb gülürəm. Buyurun, sözünüzü kəsdiniz. Yəni, bugünkü gülüşün bu mənada istəyirəm ki, təsir imkanlarından danışaq. Bugünkü gülüş tüstü kimi göz çıxartmır ki, dəyərli professor, yoxsa mənə elə gəlir hərdən? Sərt bir söz deyəcəm, amma bu həqiqətdir. Siz gəlin çıxaq küçəyə gəzək sizinə. Adamların üzündə gülüşdən çox hüzün var, kədər var. Niyə görə? Bax, indi ölkəmiz inkişaf eləyir, tərəqqi eləyir, dünyada məşhur bir ölkədir. Öz inkişafını iramına heyrətdə qoyub. Müstəqil dövlətimiz var, heç kimdən asılı deyilik. Həqiqətən Azərbaycan prezidenti bugün heç kim təsir eləyə bilməyəcək bir müstəqil siyasət yeridir. Bilirsiniz, gülüş, iki cür yanaşmaq olar gülüşə. Əslində, gülüş haradan doğulur? Gülüş komediyada imkanla iddianın uyğun gəlməməsindən doğulur.
Mesela Sabit Rahman'ın Toy Komediyası'nda Kerem Ağa dedi ki, ben 6 aylığımda atamla şum ekmeğe gitmiştim, ekin ekmeğe. Dedi, ay Kerem Ağa, 6 aylık uşağın yeri yenmez. Dedi, Kerem Ağa yeri yer. Diyorsa gülüş doğru da. Yani insan, ben mesela bir adam, Cavid'in meşhur Azer poemasında misraları var, dedi ki, reksi təlim ediyor aksaklar. Aksak reks eləmək istiyor. Elbette bu imkanla iddia düz gəlmir. Gülüş birinci oradan doğur. İkincisi, ben gülüş hakkında eğer o kitabı siz yakından tanış olubsunuzsa, böyle bir fikir söyledim ki, gülüşün kökünde eybəcərlik yatır, budağında gözellik bitir. Gülüş insanın, Marx deyir ki, insan öz keçmişinden gülə gülə ayrılır. Gülüş insanın eləyə bilmədikləri, ama eləmək istədikləri arzuları ifadəsidir. Ve bir dənə amansız bir şey demək istəyirəm. Mən gülüşü kosmik gəmi görürsünüzdə yuxarı qalxanda, gəmi, hamı gəminin uçuşuna baxır, sevinir. Hə? Ama heç kim baxmır ki, bu gəmi yuxarı qalxanda 10 metrlərlə ərazini dağıdıb tökür. Dağıntını heç kim görmür. O vüsəti görür hamısı. Bizdə də gülüşün biz özünü görürük. Ama görmürük ki, gülüş insanı güldürən adamın qəlbini parçalayıb çıxır əslində. Necə ki, çiçək, görürsünüz, təyyarə meydanında o en büyük betonu çiçək deşib çıxır. Dağın döşündə bir çiçək bitir. Gülüş nadir hadisədir. Yalnız kamil millət, yalnız özünü hər tərəfini dərk etmiş və dünyanı dərk etmiş insan gülə bilər və güldürə bilər. Güldürmək çox çətindir, asan iş deyil. İnsan birinci özünə gülməlidir. Əgər özünə gülə bilməsən, heç kimi güldürə bilməzsən. Heç kimi gülə bilməzsən. Bak, bu mənada gülüş amansız bir faktordur və əslində millətin böyüklüyü əlamətidir. Mirzə Fətəli Axundzadənin böyüklüyü nədir? Mirzə Fətəli Axundzadə çayxanalarda, meyxanalarda, bazarlarda avara qalmış gülüşü əlindən tutdu, gətirdi dramaturgiyaya, oradan da səhnəyə. Bilirsiniz, bu özünə nəsə götürsün deyə. Bəli, yəni əslində özümüzü özümüzə göstərmək anlayışıdır bu. Müəllim, tələbə və təhsil. Üstəgəl sizin pedagoji fəaliyyət. Elə bir nəsihət var ona həqiqət kimi təqdim eləmişsiniz. Bizə dedilər ki, eləmişsiniz, mən bilirəm. Nəsihət deyirsiniz? Nəsihəti həqiqət kimi təqdim eləmişsiniz. Mən hər il 32 ildir ali məktəbdə dərs deyirəm. Hər il auditoriyaya girəndə yeri gəlmiş. Patoka deyirəm ki, müəllimin bir neçə gücsüzlüyünü göstərən bir neçə cəhət var. Birincisi odur ki, müəllim patoka girib, auditoriyaya girib nəsihət verirsə, bu müəllimin birinci məğlubiyyətidir. İkincisi budur ki, müəllim əgər tələbənin imtihanından qorxudursa, bu müəllimin ikinci məğlubiyyətidir. Heç barışmazam ki, məqamdır, bəli. Bir də deyim, Səhərə xanım, mən, siz də oxumuşsunuz, biz də oxumuşuq, indi də həmişə savadsız müəllim qəzəbli olur. Müəllim mehriban olmalıdır tələbinin, hətta ən pis tələbinin. Axı sən onun qəlbinə yol tapmasan, sənin dedikləri o qəlbinin beyninə yol tapa bilməz. Sözün dırnaq içində işlədən ifadəni, sözün yaxşı mənasında fərq etmək istədiyin adama onun qəlbinə hücumdan başla. Sonra zəkası özü gələcək. Geri gəlmişkən, insan münasibətlərində psixoloji çatışmamazlıqlarımız nədədir Nizaməddin? Mən bir ziyalı olaraq sizin fikriniz çox önəmlidir. Böyük dahi Nizami İskəndərnamə əsərində yazır ki, mənim fəqanım təndürüzsüzlükdəndir. Harmoniyanın pozulmasındandır demək istəyir. Cəmiyyətdə harmoniya yoxdur. Biz tendensiyaları tutan bilmirik. Elə bil ki, çay bir istiqamətə axırsa, bu rahat axır. Amma belədir ki, çaylar qarışıb bir-birinə. Sağdan soldan biri gəlirsə, axır çaylar. Mənim şeirlərim, belə bir şeirim var. Tərsinə mi axır çaylarda sular? Sabir rəhmətli deyirdi, bu çərxi fələk tərsinə deyir, oranı edir indi. İndi mən də deyirəm, tərsinə mi axır çaylarda sular? Axı, su belə axmadı. Niyə dağa tərəf axır? Suyu dağa qaldırmağa məcbur edən nədir? Doğrudur. Və bu söhbətlərin fonda bir məsələ də var. Məlum, biraz atalar misaldır. Kim fikirdir? Deyir, danlayanım çoxdur, amma anlayanım azdır. Biraz münasibətlərdə bizi axsadan məqamlar da həm də elə bilirəm odur. Elə hər şey bəzən adamın üstünə gəlir. Sanki bəli, biraz qarşı tərəfdən anlamaq istəyi ya zəif var, ya heç yoxdur ümumiyyətlə. Var fikrinizin dağılınıza mədələ? Var. Ben Anar haqqında bir məqalə yazdım, 70 ilində. Məktub yazdım ona için. Məktub adı belə idi, anlamaq dərdinin içində.
Ben onu bilmiyorum. Deyir öz, bir misal var da hatta. Deyir özümü koyayım axmalığa, seni koyayım yana yana. Bizde şimdi böyledir. Dəhşət. Dünyadan en faciə bilirsiniz ne deyir? Axmaq adam, üzr istəyirəm tamaşaçılardan. Axmaq adam ağıllı adama dərs verir bugün. Heç belə deyə bilmirsən. Bilirsən, bu niyə belə? Mən Sayara xanım, hayatımda bir neçə nadir söz eşitmişim. Baxmayaraq ki, mən bayaq dedim, 30 kitabım var, 200-dən artıq məqaləm var. İndi yazılarını sayın, özüm getirmişim, bax sizə bibliografiyamı getirmişim, bəziləri çoxsu orada var. O söz nədir? Deməli, 1976-cı ilə 4-cü kursdayken, biz onda hərbi dərs keçirdik. Leytonat zivaniyası almaq üçün Neftçaların Bankə qəsəbəsində 2 aylıq əskəri xidmətdə idik. Mən orada uşaqlarımla, yəni tələbə yoldaşlarımla məndən xahiş edirlər ki, gedək bazara, Əncəriyə, Neftçala bazarına. Gəldik bazara. Ustaydı, köynəklərimiz düz bağlayıb, darıxır, yanmışır, qapqara qaralmışır. Bu bazarda bir dənə söz eşitdim. Baxın, bazarın dəlisi deyir ki, dəli deyir ha bunu. Ağlımız olmadı, özümüzü dəliyə qoyub başımızı saxlayalım. Bunu ağıllı adam deməsi təbii şeydir de. Ama bunu fikir verirsiniz mi? Bu benim için dünyada en mənalı bir sözdür. Bütün kitabların dəyən bir sözdür. Şimdi, mesela burasındadır ki, özü dəliyə də qoyursan, daha dəli də olabilmişsən. Yok, sen evi ağırlı olma. Neyse, bir sözden duyğusuz yanında can koymak hədərdir. Hərdən darıxanda, həmişə zövqdən və keyfin köklüyündən olmur ki, əzdamışlarımız. Darıxanda, hə, Çınarı xanım. Darıxanda mahnı oxumaq lazım. Musiqi. İstəyirik, bəli. Və mən yenə də Tofiq Quliyevin yaradıcılığından üst tuturam. Çok güzel bir sənətkarımız. Bəli, böyük sənətkarımız Şövkət Əlikbervin ifa etdiyi Tezgəl və Raşid Beybutun ifa etdiği Bakı Əziz Şəhər. Mehribanlı gəzər, mahnıları ifa etmək istəyirəm. Buyurun, bir məmnunluq sevinirik, buyurun. Oh,
ay ödür, il dolanır, öz gözəlimsən.